Öylə sərməstəm ki, idrak etməzəm dünya nədir? Öylə sərməstəm ki, idrak etməzəm dünya nədir? Mən kiməm, saqı olan kimdir? Meyi səhbaya nədir? Gərçi can anlayan dili şeyda üçün kam istərəm. Gərçi can anlayan dili şeyda üçün kam istərəm. Sorsa canan bilməzəm kam dili şeyda nədir? Vəslidən üçün aşiqiyəy, müstəqni eylər bir vüsal. Vəslidən üçün aşiqiyəy, müstəqni eylər bir vüsal. Aşiqə məşuqdən hərdən bu istiqna nədir, ay, day, ay, day, day.